Hər vaxtınız xeyir olsun, əziz əmədənlər. 11 ayın sultanı, müqəddəs Ramazan ayınız mübarək olsun. Azərbaycan elə bir ölkədir ki, alın tərinlə, halal zəhmətinlə qazandığın pullarla belə halal dolanmaq çox çətindir. Çünki rüşvətdir, korrupsiyadır. Azərbaycanda bu xərçəng xəstəliyi kimi elə yayılıb ki, Azərbaycan vətəndaşlarının bilavasitə həyatına təsir göstərir. Təsəvvürünüzə getirin ki, uşaq bağçalarından tutmuş, ta ali təhsil ocaqlarına kimi rüşvət, korrupsiya tünyğan edir. Vətəndaşlarımızı banklardan asılı bir vəziyyətə salıblar. İslam din alimlərinin bəziləri hətta deyir ki, banklardan belə faizə pul getirmək haramdır. Amma vətəndaşlarımız nə etsinlər? Görün, nə gündədirlər ki, adi bir xırda biznes üçün banklara müraciət edirlər. Bütün məişət əşyalarını demək olar ki, kreditə getirirlər. Bu, bizim Azərbaycanın bugünkü reallığıdır. Hal-hazırda müqəddəs Ramazan ayıdır. Ramazan ayının fəzilətləri çoxdur. Deyirlər, cəhənnəmin qapıları bağlanılır, cənnətin qapıları açılır, şeytanların əl qolları qandanlanır, mələklər yerə inir. Tövbə edənlərin günahları bağışlanılır. Günahlardan söz düşmüşkən, bizim bəzi vətəndaşlarımız var ki, il ərzində 1000 fırıldaqdan çıxırlar. Onun bunun haqqını yiyirlər. Rüşvət və korrupsiya ilə dolanırlar. Amma Ramazan ayı gələndə oruç tuturlar. Hətta bir ay tutmasalar belə əhyələri tuturlar. Öz yaxın çevrəsinə, yəni özü kimlərə iftar süfrəsi verirlər. Və düşünürlər ki, günahları bağışlanılır və Ramazan ayı qutarandan sonra yenidən öz əməllərinə davam edirlər. Mən düşünürəm ki, bu heç də düzgün deyil. Təsəvvürünüzə gətirin, belə bir rəvayət var. Bir gün Peyğəmbərimiz Mühəmməd əleyhissalam, Allahumma salli ala Muhammed və ali Muhammed, öz sahabələri ilə qəbristanlıqdan keçirmiş. Birdən bir məzar onun diqqətini çəkir. Peyğəmbərimiz bir neçə dəqiqə həmin məzara baxır. Sahabələrdən biri soruşur, ya Peyğəmbər, nə baş verir? Peyğəmbərimiz deyir ki, qəbirdəki adam qəbir əzabı çəkir. Bu adam oruç tutan olub, amma kaş ki, Rəcəb, Şaban ayında da heç olmasa bir gün olsun oruc tutaydı. Bu nə anlama gəlir? Oruc nədir? Oruc öz nəfsinə sahib çıxmaq deməkdir. Peyğəmbərimiz demək istəyir ki, yəni insanlar hər aylarda öz nəfslərinə sahib çıxmalıdırlar. Tək bir Ramazan ayında yox. Digər bir məsələ dua etmək məsələsidir. Vətəndaşlarımızın əksəriyyəti şəfa duası edir, ruzi duası edir. Nəhayət ki, İlham Əliyev ömründə bir düz söz dedi. Dedi ki, bizim vətəndaşlarımız dua edirdilər ki, torpaqlarımız azad edilsin. Əlbəttə, bizim vətəndaşlarımızın əksəriyyətinin duaları müstəcəbdir, yəni keçərlidir. Amma İlham Əliyev düşünmürmü ki, Azərbaycanda hal-hazırda bu qədər haqsızlıq, ədalətsizlik baş alıb gedir. Demək olar ki, vətəndaşlarımız hər gün öz başınalıqla rastlaşırlar. Onlar nə dua edəcəklər? Dediyim ki, şəfa duası, ruzu duası və digər dualar. İlham Əliyev düşünmürmü ki, vətəndaşlarımız bu duaları etməklə onun rejiminin sonu gələcək? Hətta bəzi vətəndaşlarımız var ki, artıq bəddua edir. Yəni, qarqış edir. Düzdür, mən bunun tərəfdarı deyiləm. Amma vətəndaşlarımız nə etsinlər? Artıq səbir kasaları dolub. Dediyim kimi gündəlik nə qədər haqsızlıq, ədalətsizliklə rastlaşarlar. Belə bir sual ortaya çıxır ki, ümumiyyətlə İlham Əliyevin Allaha inamı var. Əgər İlham Əliyevin qəlbində Allah sevgisi olsaydı, bu qədər haqsızlıq, ədalətsizlik Azərbaycanda baş verməzdi. Yoxsa İlham Əliyev də
din pərdəsi adı altında öz siyasətini yeridərək dinlə manipulasiya edir. Nə bilmək olar? Vətəndaşlarımız dediyim kimi dualar edirlər. Allah dualarını qəbul etsin. Oruç tutanların oruclarını Allah qəbul etsin. Düşünürəm ki, inşallah hər şey yaxşı olacaq. Amin. Hər birinizə təşəkkür edirəm. Salamat qalın.